İndi bax, bizim studiyamızın çox maraqlı bir qonağı var. Best dancer, yəni ən yaxşı rəqqas bizim studiyamızın qonağıdır. Fərid Qazakov. Xoş gəlmişsən Fərid studiyamıza. Salam, İnanıram ki, Fərid heç hamburger yemir. Hamburger yemir, hə Fərid? Mən əslində... Mikrofon. Aha, yaxına gedək, yaxına gedək. Buyurun, mikrofon. Çox sağ olun, çox şadım sizi bugün görmək. Mən əslində, vəbşi, ət yemirəm. Aa, ət yemirsiniz ümumiyyətlə. Bu, belə formada qalmaq üçün. Vegetariansız? Hə, bəli. Hə. Sizdən gözəl bir rəqs, yəni fəaliyyətinizlə bağlı. Bax, bir də onu qeyd edək, tamaşaçılarımıza deyək ki, Fərid Qazakov Rumıniyada keçirilən Most Fashionable Awards mükafatlandırma mərasimində Best Dancer nominasiyası üzrə qalib olub. Təbrik edirik. Və nə vaxt olmuşdu bu, nə zaman oldu Fərid? Bu əslində olmuşdu 2 il əvvəl, amma ki pandemiyə görə... Bu proyektini bağlayıblar, amma ki, yenə də keçirilib, mən seçiblər. Nə gözəl, nə gözəl. Deməli, sən buna layiqsən, Fərid. Və Fəridin günaydı, tələbələri də var, ha? Nə gözəl. Həm Azərbaycanda, həm də xarici ölkələrdə. Məndə Moskvada öz məktəbim var, öz festivalim də var. Mənim adına festival Fərida Qazakova. Azərbaycanda keçirilən bu yaratın bütün tədbirlərində də siz iştirak edirsiniz. Rəhbərliyi edirsiniz orada da rəqs qruplarına. Bəli, bəli, mən çox proyektlərini eləyirəm, blagotvoritsinli proyektlərini. Xeyriyyə tədbirləri. Bəli, bəli. Gedirəm. Hazırda şəkillərdə ekranda görünür. Uşaq evlərdə. Çox dəstəyinizi göstərirsiniz də. Bəli, bəli. Nə gözəl. Mən İlham Aliyevin kitabında varam. Nə gözəl. Gənc istedadlar siyasındasınız. Nə gözəl. Gürür duyuruq. Bax, bugün bu gözəl istedadlı oğlan bizim studiyamızın qonağıdır və əlbəttə ki, biz də səbirsizlənirik ki, o möhtəşəm rəqsi biz də izləyək. Elə tamaşaçılarımızla da sağollaşırıq. Çünki artıq proqramımızın yekununa gəldik, çatdıq, dəyərli izləyicilərimiz. Düşünürəm ki, biz heç bilmədik bu 2 saat haradan gəldik. Siz də bizim kimi bu saatları hiss eləmədiniz. O qədər maraqlı, o qədər zəngin proqram təqdim olundu ki, bugün əməkdaşlarımız tərəfindən hamınızın ürəyincə oldu, düşünürəm. Bəli, Fəridə təşəkkür edirik, əziz tamaşaçılar. Həftənin cümə günündə görüşmək müdürlə deyilir. Sezon finalı olacaq. Sezon finalı. Mövsümün son efri olacaq. İzləməyi qaçırmayın. Sağ olun, salamat qalın. Sonda Fəridin gözəl ifasını, rəqs ifasını görək. To hide.
breaking a bone.